Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının rəhbəri və icma üzvləri ilə ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Andrey Kaspişik arasında baş tutan görüşlə bağlı Ermənistan siyasi dairələrinin yaydıqları məlumatlar tamamilə əsassızdır. Bunu Real TV-yə icmanın rəhbəri Tural Gəncəliyev bildirib. Dağlıq Qarabağ Azərbaycanlı icmasının üzvləri ilə ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Andrey Kaspişik arasında görüş keçirilmişdir. Biz görüş zamanı Dağlıq Qarabağ Azərbaycanlı icmasının yəni ki problemləri, təcavüz, üzləşdiyimiz digər problemlər haqqında qarşı tərəfə məlumat vermişdik. Hesab edirik ki, bu görüşdə hansısa bir təəccüblü, qeyri-adi bir məsələ yoxdur. Biz artıq neçə vaxtdır ki, Dağlıq Qarabağ Azərbaycanlı icması olaraq müxtəlif beynəlxalq təşkilatlar, diplomatik nümayəndəliklər, səfirlərlə görüşlər keçirmişik. Eyni zamanda 2019-cu ildə iki dəfə ATƏT-in Minsk qrupunun həm sədrlərlə görüşümüz olub. Ona görə də biz bu kimi görüşləri gələcəkdə də davam elətdirəcəyik və görüşlər ərzində həmiş olduğu kimi Ermənistan-Azərbaycan münaqişəsinin nəticəsində münaqişədən əziyyət çəkən Azərbaycanlıların taleyi, pozulmuş hüquqları, mülkiyyət hüquqlarımızın bərpası, geri dönməyimiz kimi məsələlər həmişə diqqət mərkəzində olacaq.